Axşamınız xeyir, hörmətli Facebook dostlarım, Facebook təqibçilərim, mən sizin hamınızı salamlayıram. Siz bilirsiniz ki, mən Facebook üzərindən qoşuluramsa, deməli, nəsə bir təcili bir məsələ baş verib və mən zərurət duydum ki, mütləq sizi ilə təmasa daxil olum, sizi ilə görüşüm, sizi ilə baş verən hadisələri bölüşüm. Çünki ölkədə bir neçə gündür ki, bizim proqnozlaşdırmadığımız hadisələr baş verir. Əslində, cəmiyyət bütövlükdə müsbət dəyişikliklər gözlədiyi vaxtda hakimiyyət təmsilçilərinin təbliğat ruhları ölkədə islahatları anons etdiyi bir dövrdə hətta müxalifət düşərgəsindən hakimiyyətə bir dəstək bu dəstək görüntüsü yaratmaq təşəbbüsləri ilə birlikdə belə bir təəssürat yaranırdı ki, cəmiyyətdə güya hakimiyyət hansısa islahatları etməyə təşəbbüs göstərir, nəyisə tələsir, nəyisə can atır. Ancaq 2-3 gün bundan qabaq prezident Tartarda böyük bir əhali kütləsini əhatə edən, yəni verilən rəqəmlər belədir ki, güya 950 milyona yaxın, 1 milyona yaxın, 950 min, 1 milyona yaxın insanı əhatə edəcək. 1 milyarda yaxın vəsait cəlb olunacaq. Bir neçə sərəncam imzalandı. Təbii ki, sərəncamlar bizi narahat etməyə bilməzdi. Sərəncamlar daha çox hüquq mühafizə orqanlarını, ədliyyə orqanlarını, xüsusi xidmət orqanlarını əhatə edən sərəncamlar oldu. Və maraqlısı idi ki, bu rəngarəngliyin içərisində həm də MSK prosesə qoşuldu və MSK üzvlərinin də maaşlarının qaldırılmasına təşəbbüs göstərildi. Bunlar hamısı hakimiyyətin hansısa yeni mərhələyə, hansısa yeni proseslərə hazırlığın əlamətidir. Görsənən o oldu ki, hakimiyyət onsuz da avtoritar kimi qiymətləndirilən idarəçilik sistemini tamamilə yeni sərəncamlarla daha da möhkəmlətmək, daha da inzibati amiranəlik şəraitini möhkəmləndirmək niyyəti güdür. Ölkədə daha az sosial baxımdan müdafiəsinə şahidlik etdiyimiz təbəqələrin maaşını qaldırmaqdansa, onları sosial himayəyə almaqdansa, onsuz da vəziyyəti bu və yaxud digər formada, istər rəsmi maaş olsun, istəyir Azərbaycanda o qanundan kənar gəlirlər nöqtəyi nəzərindən, yüksək olan təbəqənin maaşlarını qaldırmağa təşəbbüs göstərdi. Onsuz da cəmiyyətin qanunlarla deyil, məhz məntiqlə idarə olunması halında, güclə, zorla idarə olunması halında bu qurumların maaşlarının yüksəldilməsi təbii ki, cəmiyyətdə narahatlıq doğurmaya bilməz, buna reaksiyalar gəlməyə bilməz və biz qətiyyətlə etiraz edirik ki, Azərbaycanda onsuz da polis rejiminə yaxın bir rejim mövcud idi, onsuz da Azərbaycanda qanunların işləməsinə maneçiliklər törədildi, onsuz da ölkədə hakimiyyət qolları seçki ilə təşkil olunmalı olmalı halda polisin müdaxiləsi, seçki saxtakarlığı təcrübəsindən istifadə edilməsi şəraitində yaşadığımız reallıq mövcuddur və bu reallığın daxilində birdən-birə həmin təbəqəyə aid olan insanların maaşlarının yüksəldilməsi, həmin təbəqədən olan insanların sanki himayəyə alınması, digər kateqoriya vətəndaşlarımızın dışlanması və bu himayədən kənarda saxlanılması cəmiyyətdə narahatlıq doğurmaya bilməz. Və çox maraqlıdır ki, bu sərəncam sentyabrdan qüvvəyə minsə də 2 gün bundan qabaq imzalandı və cəmiyyətdə bir sanki bir şok effekti yaratdı, soyuqluş effekti yaratdı və cəmiyyət anlamır ki, sentyabrda qaldırılması nəzərdə tutulan maaşlar, özəl xüsusi kateqoriyada olan insanların maaşlarının yüksəldilməsi indidən niyə elan edilir? Bugünkü sərəncamlar maaşların niyə indidən elan edilməsi sualına aydınlığı gətirdi. Mən
maaş sərəncamları ilə bağlı açıqlamalar vermişəm. Əslində, mən Azərbaycan vətəndaşlarının yaxşı rifahda, hansı kateqoriyadan olmasından asılmıram, yaşamasını tərəfdarıyam. Hesab edirəm ki, Azərbaycan vətəndaşları hətta bu gün maaşları 40%, 50% qaldırılan, dediyim qəbildən olan insanların maaşları onsuz da qanunla işləsələr, rüşvətsiz işləsələr, normal yaşamağa, onların statusunda olan insanların sürdüyü həyata uyğun deyil və Azərbaycan vətəndaşları belə maaş almamalıdırlar. Ancaq təəssüf ki, hakimiyyətin qeyri-effektiv idarəçiliyi şəraitində bu reallıqdır ki, Azərbaycanda heç kəs aldığı maaşdan dolana bilmir və bu maaşların artılması mən qətiyyən etiraz etməm. Sadəcə olaraq, bu maaşların, onsuz da maaşları yüksək olduğu kateqoriyalardan maaş artımının həmin maaşları yüksək olan kateqoriyalara şamil edilməsi, onların yalnız maaşının yüksəldilməsi bizdən narahatlıq doğurur və hakimiyyət ölkənin daxilində ögey doğma münasibəti nümayiş etdirərək bir qism insanları taleyin ixtiyarına buraxıb, onları dövlət himayəsindən məhrum edib, onları sosial müdafiədən məhrum edib, onları tibbi xidmətdən, keyfiyyətli tibbi xidmətdən məhrum edib, onları onsuz da çətin olan həyatına heç bir ciddi müdaxilələr etmir, ancaq bunun qarşılığında özünə hakimiyyətin qorunması üçün lazım olan və ölkə əhalisinin cüzi hissəsini təxminən 10%-nə əhatə edən bir təbəqənin hər cürə himayəsində durmağa hazır olduğunu bildirir. Və bugün imzalanmış sərəncamlar aydın edir ki, bu hakimiyyətin heç bir islahat aparmaq niyyəti mövcud deyil. Göründüyü kimi kadrların yalnız rotasiyası baş verir. Onsuz da tanıdığımız, onsuz da bildiyimiz, üzlərinə vərdiş etdiyimiz 20 il, 25 il müddətində Azərbaycanda hakimiyyət kreslolarına bitmiş insanların, bərkimiş, pərçimlənmiş insanların kresloları ilə vahidləşmiş, çuğlaşmış insanların yenidən bir postdan götürülüb başqa idarəçilik postuna göndərilməsi Azərbaycanda narahatlıq doğurmaya bilməz və bu bir daha göstərir ki, Azərbaycan iqtidarı düşüncə etibarından, fəlsəfə etibarından, proseslərə yanaşma etibarından, dövrün reallıqları və zərurətləri etibarından dəyişikliyə meyilli deyil. Və bugünkü imzalanmış sərəncamlar bir daha göstərir ki, Azərbaycan iqtidarı yalnız görüntü xarakterli tədbirlər həyata keçirəcək, bu tədbirlərdən cəmiyyətin aldadılması üçün istifadə edəcək, vaxt tutmağa çalışacaq və çalışacaq ki, düşdüyü vəziyyətdən çıxa bilsin. Mən də fürsətdən istifadə edib imzalanmış sərəncamlarla bağlı öz mövqeyimi ifadə edirəm və bu bir daha göstərir ki, Azərbaycan iqtidarı heç bir yeniliyə köklənməyib, Azərbaycan iqtidarı komanda olaraq öz sıralarına yeni qüvvələri buraxmaq niyyətində deyil. Azərbaycan iqtidarı köhnələri öz sıralarından hətta istirahətə, bəlkə də layiq olduqları istirahətə, haqq etdikləri istirahətə də buraxmaq niyyətində deyil. Bu komandanın üzvləri yalnız hakimiyyət kabinetlərində sona qədər müqavimət göstərməlidirlər, sona qədər mövcud olmalıdırlar, hakimiyyətin içərisində olmalıdırlar, komandanın içində yer almalıdırlar və heç bir halda kənara çıxmaq onlara icazə vermir. Bu da Azərbaycanın həyatının, idarəçiliyinin, müqəddəratının dəyişməməsi anlamına gəlir. Yəni, əgər bu idarəçilər yaxşı idilərsə, nəyə görə bunlar ölkəni bu kökə salıblar? Əgər yaxşı deyillərsə, bunların günahı ucbatından ölkə siyasi, iqtisadi, sosial böhrana yuvarlanıbsa, o zaman bunların hakimiyyətdə saxlanmasının nə mənası var? Bir hüquq mühafizə orqanından kimsə çıxarıb, başqa bir hüquq mühafizə orqanına gətirilməsi və yaxud da ki, bir nazirin yerinə onun mavininin, uzun müddətindən mavini işləmiş bir adamın nazir təyin edilməsi ölkədə nəyi dəyişə bilər? Və yaxud da ki, bir güc strukturunda fəaliyyət göstərmiş insanın başqa naziriyə göndərilməsinin nə anlamı var? Əgər bu adamlar həqiqətən də bu hakimiyyətə lazım idilərsə və bunlar layiqli əvəz olunmaz kadrlardırsa, o zaman onda ölkə niyə bu kökdədir, ölkə niyə bu vəziyyətə düşüb, nəyə görə büdcəmiz bu şəkildədir, nəyə görə ölkədə korrupsiya tuğyan eləyir. Yəni, bu indi DTX-yə Əli Nağıyevi təyin eləyiblər. Həmin DTX-də yetişmiş kadrdır, zamanında uzaqlaşdırılmışdır. Bu uzun müddət korrupsiya ilə mübarizə idarəsinin sədr müavini oldu. Yaxşı, korrupsiya ilə Azərbaycanda məsələlər həllini tapdı ki, bu təzdən yüksək vəzifə ilə görəvləndirilir. Mədət Qudiyev DTX orqanlarında hansı nailiyyətə nail ola bildi ki, indi o gətirilir sənaye naziri, silah naziriyinə nazir təyin edilir. Bu
Ramil Usubov öz vəzifəsini yaxşı icra edib, mənim şey onu qeyd eləmişəm. İndi yenidən onun səhəti ilə bağlı problemlərim də var. Təzədən onun istirahətə deyil, təhlükəsizlik şurasına dövlət bu katib gətirilməsinin nə anlamı var? Bu adam layiqincə bu hakimiyyətə xidmət edib, bu hakimiyyətin qorunub saxlanmasında, mövcud olmasında, ayaqda durmasında iştirakı olub. Yəni, bu bir daha göstərir ki, mən buradan bu islahat təbliğatçılarına müraciət edirəm ki, Azərbaycan iqtidarının becə yerə təbliğatı ilə məşğul olmayın. Bu iqtidar heç bir islahata getmək niyyətini nümayiş etdirmir. Heç bir addımında biz bunun şahidi olmuruq. Bu vaxta qədər Azərbaycan xalqının əlindən alınmış, mənimsənilmiş, hansısa cüzi azadlıqlarının, demirəm, maaşlarının tutalım ki, minimum əmək haqqının aldadıcı şəkildə qaldırılmasının bunun islahata heç bir aidiyyəti yoxdur. Yəni, Azərbaycan o kökdədir ki, Azərbaycanın nefti, qazı, 9 iqlim şəraiti, bu cür təbii sərvətləri olduğu halda biz Ermənistandan az orta aylıq əmək haqqına malikik. Gürcüstana, barjom satan Gürcüstana ucuzuruq. Bu nümunələr göstərir ki, Azərbaycan iqtidarı vəziyyəti dəyişmək istəmir. Bu hakimiyyət, bu komanda yenilik istəmir. Bu komanda öz içərisində heç kəsi buraxmaq istəmir. Bu komanda bu vəziyyətdən çıxmağa qarşısına vəzifə qoymur. Əgər bu komanda ilə biz yarğanın dibinə yuvarlanmışıqsa, bu kadı komandanın içərisində olan fərdlərin birinin başı yerinin dəyişdirilməsinin, rotasiya edilməsinin, rakirovka edilməsinin nə faydası var, nə anlamı var? Bu xalq arasında misal var. Əlinin papağını vəlinin başına, vəlinin papağını əlinin başına qoymaqla ölkə dəyişir. Və yaxud da ki, başqa misalda deyir, ya keçən əsər, ya sən keçən. Burada nəsə dəyişir. Ölkədə heç bir situasiya dəyişmir. Və bu dəyişilməmənin, bu mənfi işarəli konstantanın sabitliyin ölkə heç bir faydası ola bilməz. Hakimiyyət kreslosunun saxlanması uğrunda mübarizə aparmamalıdır. Ölkənin vəziyyətdən çıxması uğrunda mübarizə aparmalıdır. Azərbaycanın torpaqlarının azad olunması uğrunda mübarizə aparmalıdır. Sonsuz korrupsiyanın qarşısının alınması istiqamətində fəaliyyət göstərməlidir. Bu Müsavat qəzetində keçmiş kənd təsərrüfatı nazirinin London biznes haqqında məqalə dərc olunub. Niyə bu maaşı qaldırılmış prokurorluq işçiləri həmin o İsmət Abbasovdan çağırıb soruq eləmirlər ki, orada milyonlarla funt sterlinqə alınan vəsaitlərin mənbəyi hardandır? Nəyə görə bu vəzifədən uzaqlaşdırılmış və haqqında bizim mətbuatda xeyli sayda məqalələr çap olunmuş insanlar haqqında qanunvericiliyin tələblərinə uyğun olaraq? Niyə cinayət işləri başladılmır? Nəyə görə həmin insanlar Azərbaycan universitetlərinə dərs deməyə, Azərbaycan elmini himayə eləməyə göndərilir? Nədəndir bu? Bu ruslar demişən Krugavay Paruka. Bu cinayət ortaqlığıdır mı? Yoxsa ki, bu cinayətkərlərin himayə olunmasıdır mı? Bunun arxasında duran fəlsəfə nədən ibarətdir? Nəyə görə bu adamlar cəzalandırılmaq əvəzinə himayəyə alınırlar? Nədir bunun arxasında duran məqsəd? Azərbaycan xalqını bu sual kifayət qədər dərindən maraqlandırır. Bizim dəstəyimiz ondan ibarətdir ki, Azərbaycan cəmiyyəti mövcud olan bu suallara cavab versin. Bizim istəyimiz bundan ibarətdir. Və biz istəyirik ki, Azərbaycan cəmiyyəti ətrafında oynanılan, başına açılan oyunlardan məlumatlı olsun. Bunu biz bilməyə haqlıyıq və biz bilmək istəyirik ki, Azərbaycan iqtidarı bu rotasiya ilə nəyə nail olmaq istəyir. Və yetər, mənim fikrimcə yetər ki, Azərbaycan iqtidarı Azərbaycanı qeyri-effektiv şəkildə, səbatsız şəkildə idarəçiliyini davam etdirsin. Bunu dayandırmaq lazımdır. Bu kadrlar Azərbaycanda böhran yaradan kadrlardır. Bunların dəyişim vaxtı çoxdan yetişib. Ola bilər hakimiyyətin üst qatı üçün, Prezident İlham Əliyev üçün bu adamlar əvəz edilməz adamlardır. Bunlar onun sabit kadrlar, komandasının üzvləridir. Amma axı, bu adamlar gətirib çıxarıb Azərbaycanın bu vəziyyətə. Azərbaycanın 6 milyardlıq büdcəsi, qazancı bu adamların fərasətsiz idarəçiliyi ucbatından yaranır. Axı, bu adamların iştirakı ilə Azərbaycanda korrupsiya çiçəkləyir. Bu adamların fərsiz idarəçiliyi ilə bu korrupsiyonerlər himayədə yaşayır. Dəyişilənlər əksəriyyəti güc nazirləridir. Bu güc strukturlarında olan adamlar, xəfiyyə orqanlarından rəhbərli eləmiş adamlar bu qədər ölkədə baş verən cinayətlərə şahidlik etmirlərmi? Bütün mətbuat bundan yazır, bütün sosial şəbəkələr bundan danışır. Ona görə də mənim istəyim ondan ibarətdir ki, Azərbaycan xalqının o islahat aparılma ümidləri doğrulmadığını ifadə edeyim. Azərbaycan hakimiyyəti ölkədə təəssüf olsun ki, ciddi dəyişiklik etmək fikrini nümayiş etdirmir, mövqeyini ifadə etmir, bu sahədə addımlar atmır və mən bu təbliğatçılara özümü tutub deyirəm ki, xüsusən müxalifətdən olan bu cür yersiz təbliğatçılara özümü tutub deyirəm ki, bu xalqı aldatmaq yetər.
bu xalqın idarəçiliyində dəyişiklik etmək lazımdır, bu xalqın həyatında dəyişiklik etmək lazımdır, bu xalqın torpaqlarını qaytarmaq lazımdır, bu xalqın haqlı pullarının oğurlanmasının qarşısını almaq lazımdır, ölkədə korrupsiyanı dayandırmaq lazımdır, monopolist iqtisadiyyata son vermək lazımdır, liberal bazar formalaşdırmaq lazımdır, normal məhkəmə sistemi formalaşdırmaq lazımdır, hüquq mühafizə orqanlarında korrupsiyanın qarşısı alınmalıdır, sifarişli həbslərin, sifarişli məhkəmə proseslərinin qarşısı alınmalıdır. Ölkə bu cür dəyişikliklərə hazırdır, ölkə bu cür dəyişiklikləri istəyir, ölkə bu cür dəyişikliklərə zərurət duyur və mən istərdim ki, Azərbaycan xalqı bu baş verənlərin fərqində olsun və bizim başımızın altına islahat yastığının verilməsindən hayılmayıl olmayaq. Bu ölkədə situasiya dəyişməyənə qədər, bu ölkədə xalq meydanlara çıxmayana qədər bu hakimiyyət heç nəyi dəyişən deyil. Görürsünüz ki, maaş qaldırılması da 5 milyon əmək qabiliyyəti olan insanın içərisində yalnız 1 milyon nəfərinə aid edilir. Yəni, müəyyən qrup insanlar bu 1 milyonun içərisində də maaşı artacaq adamların sayı kifayət qədər çoxdur ki, onlara maaş artımını sentyabrda, oktyabrda 6-7 manat civarında görəcəklər. Ona görə bu aldatmalara son verməyin yolu Azərbaycan xalqının mütəşəkkil mübarizəsindən keçir. Azərbaycan xalqının bu hakimiyyətə nələrin baş verdiyini ifadə etməsindən və bunu bilməsindən keçir. Biz bu hakimiyyətə müqavimət göstərmədikcə, bax, bu hakimiyyət öz kadrlarını, birini bu kabinetdən çıxarıb, o biri kabinetə, birini bu binadan götürüb, o biri binaya himayəsi altında yerləşdirəcək və bu idarəçiliyi davam etdirəcək. Biz isə belə yaşamaq istəmirik, biz isə ölkədə dəyişiklik istəyirik, biz ölkədə islahat istəyirik, biz ölkədə yenilik istəyirik, yorulub cəmiyyət bu gördüyü insanları növbəti dəfələr görməkdən. Bunu dayandırmaq lazımdır. Bu psixoloji moment olmağı ilə yanaşı, həm də bizim həyatımızı hər gün zəhərə qatan bu insanların idarəçiliyidir ki, bunu dayandırmaq lazımdır. Sizə bu işdə müvəffəqiyyət arzu edirəm. Hamı bilməlidir ki, bu mübarizə aparılmasa ölkə düzəlməyəcək. Bu hakimiyyət görüşü ki, müqavimətsiz bu ölkəni düzəltmək niyyətində deyil. Və bizim də vəzifəmiz bu hakimiyyətə müqavimət göstərməkdir. Müqavimət qanun çərçivəsində olmalıdır, müqavimət etika çərçivəsində olmalıdır və biz təşkilatlanma işini gündəlik davam etdirməli. Bu işdə hamımız uğurlar arzu edirəm. Bu ölkə bizimdir, bu vətən bizimdir. Biz buna sahib çıxmalıyıq. Nə qədər ki, biz öz taleyimizə, öz dövlətimizə, öz gələcəyimizə sahib çıxmaq istəmirik. Bu hakimiyyət bizi bax bu oyunlarla, rotasiya oyunları ilə, ötür-ötür oyunları ilə daim aldadacaq. Aldanmayın, mən sizin aldanmamaq üçün təcil şəkildə efirə çıxdım. Xahiş edirəm ki, hər bir insan eşitdiklərini bölüşsün, cəmiyyətə məlumat ötürsün və bu məsələlər ətrafında fəal olmaq bizim vətəndaşlıq borcumuzdur. Minnətdaram sizə, təşəkkür edirəm.